Tərtər rayonu ərazisində yol qəzasına düşən vəzifəli şəxslər işdən çıxarılıb. Bu barədə Tərtər rayon icra hakimiyyətinin başçısı Müstəqim Məmmədov qərar imzalayıb. Qərara əsasən, rayonun Talış kənd inzibati ərazi dairəsi üzrə icra nümayəndəsi Anar İsmailov, Ağabəyalı kənd inzibati ərazi dairəsi üzrə icra nümayəndəsi Orxan Ağayev, Can Yataq kənd inzibati ərazi dairəsinin baş məsləhətçisi baş mühasibi Nicat Quliyev, Çaylı kənd inzibati ərazi dairəsinin baş məsləhətçisi baş mühasibi Göyüş Muradov vəzifələrindən azad edilib. Tərtər rayon icra hakimiyyəti faktı təsdiqləyib. Qeyd edək ki, hadisə ötən həftə işğaldan azad edilmiş Suqovuşan Talış yolunda qeyd alınıb. Belə ki, rayonun Talış kənd inzibati ərazi dairəsi üzrə icra nümayəndəsi Anar İsmailov idarə etdiyi Opel markalı avtomobillə hərəkətdə olan zaman havanın qar və buzlu olması səbəbindən idarə etməni itirib və maşın yolun kənarına aşıb. Nəticədə Anar İsmailov və onun sərnişinləri, Ağabəyalı kənd inzibati ərazi dairəsi üzrə icra nümayəndəsi Orxan Ağayev, Can Yataq kənd inzibati ərazi dairəsinin baş məsləhətçisi, baş mühasibi Nicat Quliyev, Çaylı kənd inzibati ərazi dairəsinin baş məsləhətçisi, baş mühasibi Göyüş Muradov və Cahid Quliyev müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Həmin şəxslər Tərtər rayon mərkəzi xəstəxanasına yerləşdiriliblər. Müayinə zamanı Cahid Quliyevə döş fəqərələrinin sınığı diaqnozu qoyulub. Lakin onun vəziyyəti ağır olduğundan Bakıda yerləşən xəstəxanaların birinə gətirilib. Yaralı cərrahi əməliyyat olunub. Faktla bağlı Tərtər rayon polis şöbəsində araşdırma aparılır.